Salam dostlar, kanalımıza hoş geldiniz. Qızıma Netflix'ten təklif gəlib. Roza Zərgərli. Müğənni Roza Zərgərli qızı Bənövşəyə Netflix'ten təklif gəldiyini açıklayıb. Xəbər verir ki, bu barədə o aparıcısı olduğu tam vaxtı verilişində danışıb. Bənövşənin də qonaq olduğu proqramda övladımın danışıq qabiliyyəti yoxdur. Gərək mən danışım, mənə oxşamayıb. Ona Netflix'ten təklif gəlib deyə vurgulayıb. Bənövşə isə bu haqda danışmaq istəmədiyini, göz dəyməsindən qorxduğunu söyləyib.